Sehirli Xalat filminə yəqin ki, baxmısınız. Bu film rejissor Əli Səttar Atakişiyevin ən uğurlu filmlərindəndir. Filmin əsas personajlarından biri Yokio babadır. Uşaqları sehirli xalatla o tanış edir. Əgər xalatın yaşıl üzünü geyib, bu tilsimi oxsanız, Ayravana, Ayravana, Çandrika, Çitrakuta, Çitrakuta, İşvara, xalat sizi o saat keçmiş zamana aparar. Yokio baba obrazını həmyerlimiz Anatoli Falkoviç oynayıb. Yokio adının seçilməsi təsadüfi deyil. Bu ad italyanca mən sakitəm mənasına gəlir. Filmdə də müxtəlif situasiyalara baxmayaraq, Yokio həmişə öz sakitliyini qoruyur. Amma Falkoviçə şöhrət gətirən rolu Felix Dzerjinski olub. Görkəmli aktyor Dəmir Felix ləqəbli inqilabçını bir neçə filmdə canlandırıb. Buna görə də Anatoli Falkoviçə Sovet filminin Dzerjinskisi deyirdilər. Aktyor həm də Uzaq Sahillərdə, Telefonçu Qız, Qatır Məmməd kimi filmlərdə rol alıb. Lakin onun fəaliyyəti təkcə filmlərlə yekunlaşmırdı. O müxtəlif fasilələrlə ömrünün axırına kimi Səməd Vurğun adına Rus Dram Teatrında çalışıb. 1994-cü ildə qastrol səbəbiylə İsraildə olarkən vəfat edib. Azərbaycanın xalq artisti Anatoli Falkoviç Bakıda dəfn olunub.